xüsusilə terror təşkilatları ilə birgə mübarizədən və Suriyalı qaçqınların geri qayıtmasının vacibliyindən danışarkən, Erdoğan Astana tərəfdaşlarından Suriyada sabitliyə nail olmaq üçün səylər gözləyir. Bu müzakirədən daha çox isə bütün dünya sammiti iki tərəfli görüşlər baxımından gözləyirdi. Türkiyə-İran, Türkiyə-Rusiya, Rusiya-İran prezidentlərinin görüşləri maraqlı müzakirələrlə yadda qaldı. Ukrayna müharibəsi də diqqətdə idi, Qarabağ məsələsi də. Tehran görüşünün bütün görünən, görünməyən tərəflər və bundan sonra baş verənlər Nərmin Nurəddin qızının sujetində şərh edilir. Astana üçlüyü Tehranda rəsmi bayraqların düzüldüyü xalı üzərində bir-birini belə qarşıladı. Hətta İran prezidenti İbrahim Rəisi həmkarlarının əlini sıxaraq rəqiblərinə xəfif bir mesaj da ötürdü. Biz birlikdəyik. Nə qədər bir olduqlarını isə bölgədəki proseslərin sonrakı inkişafında görəcəyik. Bölgənin super gücləri aralarındakı mübahisəli məsələləri çözmək üçün bir araya gəlmişdilər. Masada əsas Suriya problemi olsa da, gündəlikdə Cənubi Qafqazın gələcəyinə dair məsələlər də yer alırdı. Tərəflərin qəbul etdiyi birgə bəyannamədə qeyd edilir ki, Rusiya, İran və Türkiyə Suriyaya qarşı bütün bir tərəfli sanksiyaları rədd edir. Tərəflər Suriyanın suverenliyinə, müstəqilliyinə və ərazi bütövlüyünə sadiq qalır. Tərəflər hesab edir ki, Suriya münaqişəsinin hərbi yolla həlli yoxdur. Növbəti üç tərəfli samitin Rusiyada keçirilməsi razılaşdırılır. Astana formatı Suriya düyününü aça bildi mi? Düyün tərəflərin bölgədəki geosiyasi maraqlarının kəskin fərqlənməsindədir. Liderlər Tehranda həm də Suriya məsələsində bir-birinin nəbzini yoxladı. Kimin hansı xəttə kimi gedə biləcəklərini özləri üçün müəyyən etdilər. Türkiyə öz tələblərində israrlıdır. Suriya terrorçulardan təmizlənməli və Türkiyədəki 5 milyon suriyalı qaçqın öz ölkəsinə qayıtmalıdır. Milli güvənliyimizə qəsd edən şər odaklarını Suriyədən söküb atmaqda kararlıyız. Astana garantörləri olaraq Rusiya Federasyonu və İrandan beklentimiz bu mücadilədə Türkiyəyə dəstək olmalarıdır. Türkiyənin tələbi ondan ibarət idi ki, bəli, mənim sərhədimdə 30 kilometrlik bir zolaq yaradılmalıdır ki, ora nə PKK-çılar daxil olmalıdır, nə də ora yəni hansısa bir Əsad rejimindən təzdiqlər ki, Suriyadan qaçan insanları ora qaytarmaq üçün. Sadəcə olaraq onları maraqlandırır ki, Türkiyə müəyyən bir xəttdən uzağa getməsin və Əsad rejimi elə deyək, çevirməsin. Ankara üçün isə terrorçuların bölgədən uzaqlaşdırılması ilkin mərhələdir. Təhlilçilərə görə Türkiyənin antiterror əməliyyatları yeni müharibəyə də çevrilə bilər. Müharibə o baxımdan ki, Türkiyə irəliyəcək və o PKK-çıların oradan uzaqlaşdıracaq. İndi Əsad qüvvələri və İranın Hezbollası və Rusiyanın orada bildiyimiz kimi də hava qüvvələri var. Müdaxilə etsələr, bu, böyük müharibə ola biləcək. Ancaq böyük müharibə olsa, düşünürüm ki, Türkiyənin hərbi qüvvəsi bütün o zirzibili İranın sərhədə kimi qovmaq iqtidarındadır. Düşünmürəm ki, bu səviyyəyə gətirməkdə nə İran, nə Rusiya maraqlı olsun. Tehranda liderlərin gündəliyində Cənubi Qafqaz məsələsi də yer aldı. İranın ali rəhbəri Türkiyəli həmkarı ilə görüşündə müzakirəyə səbəb olan açıqlamalar verdi və fikirlərini tweetlə geniş kütləyə çatdırdı. Prezident Erdoğanla görüşən İranın ali rəhbəri dedi ki, bəli, Qarabağın Azərbaycana qaytarılması tamamilə qanunudur, zəruridir. Ancaq yəni Ermənistanın İranla sərhədinə heç bir təhlükələr olmamalıdır. O təhlükələri Ermənistan özü yaradır da. Bizim o sərhədə heç bir iddiamız yoxdur. Sadəcə olaraq onlar yol açmalıdırlar və o yolu əslində İran ərazisindən də açılmalıdır. Xarici media, Rusiya prezidenti Vladimir Putinin Tehranda iki tərəfli danışıqlara başlamazdan əvvəl Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanı bir dəqiqəyə yaxın gözləməli olduğuna diqqət çəkdi. Türkiyə mediası isə xatırlatdı ki, yaxın keçmişdə Rusiya lideri Erdoğan da daxil olmaqla həmkarlarını dəfələrlə gözləməyə məcbur edib.
Belə rəsmi görüşlər diqqət çəkən məqamlarla da yadda qalır. Bu dəfə Tehran samitində Putin Erdoğana Xəzər samitində Azərbaycan prezidenti ilə görüşünü xatırlatdı və sizə Əliyevdən böyük salam gətirmişəm ifadəsini işlətdi. Недавно встречался в рамках Каспийского саммита с президентом Азербайджана, он приехал сюда. Birkaç gün önce Hazar zirvesi kapsamında Astana üçlüyünün oyunçuları Cənubi Qafqazdakı proseslərdə də mövcuddur. Bu isə o deməkdir ki, Suriyadakı konfiqurasiyanı Cənubi Qafqazda da görmək mümkündür.